Türkiye, Azerbaycan, Türkmenistan Dışişleri Bakanları üçlü toplantıda bir araya geliyorlar demiştik. Sevgili seyirciler şimdi bu üç ülke arasındaki işbirliğinin detaylarını anlamını önemli konuşacağız. Azerbaycan ve Türkmenistan arasında hatırlanacağı üzere Hazar Deniz üzerinde yaşanan ihtilafın sona ermesi sonrası Türkmen gazının da TANAP üzerinden Avrupa'ya taşınması için diplomasi hız kazanmıştı. Türkiye'de inisiyatifini ortaya koydu ve üçlü mekanizmalar kuruldu. Görüşmeler yapılıyor. Detayları alalım şimdi Bakü'ye gidelim. Fatih Avanos bize yanında değerli bir de konuğu var. İşte bu üçlü işbirliğinin ayrıntılarını değerlendirecek. Bugün başkent Ankara önemli bir toplantıya ev sahipliği yapacak. Türkiye, Azerbaycan ve Türkmenistan Dışişleri Bakanları 5. kez bir araya gelecekler. Bu kez Ankara'da bir araya gelecekler. Bölgede önemli görüşmeler gerçekleşiyor. Geçtiğimiz hafta iptal edilmesine rağmen ertelenmişti. Türkiye, Azerbaycan, Gürcistan Dışişleri Bakanları başkent Bakü'de gerçekleşecekti. Yakın zamanda gerçekleşecek. Bugün de Türkiye, Azerbaycan ve Türkmenistan Dışişleri Bakanları önemli bir toplantıda bir araya gelecekler Toplantı öncesi bir ay önce de Türkiye ve şey Azerbaycan ve Türkmenistan arasında önemli de bir anlaşma vardı. Bu anlaşma sonrasına gelmesi de gerçekten kıymetli olduğunu düşünüyoruz. Yanımızda da önemli bir isim var enerji uzmanı sayın İlhan Şaban bizlerle birlikte. E, görüşmenin detaylarını masada hangi konular olacak ve bölgesel işbirliği konularında kendisiyle konuşacağız. Efendim bir hoş geldiniz. E, üç kardeş ülke dışişleri bakanları Ankara'dalar bugün. E, neler konuşabilirler? hangi alanlarda sizce masada konular olacak neler söylersiniz 2016-cı ildə bu görüşlər başlananda onun əsas qəyyəsi onun əsas məqsədi ölkələr arasında əməkdaşlığın gücləndirilməsi olub və bundan ə, öncə yəni xarici işlər bakanları məs o məsələləri müzakirə edirlər ki necə etsinlər ki sonrakı illərdə bu əməkdaşlıq məsələləri daha da əvvəlki illərdən irəliyə keçsin. Və başqa bir məsələsi budur ki, həmişə onların ə, masasının üstündə, gündəliyində enerji əməkdaşlığı da olub. Və bu enerji əməkdaşlığı da biz görürük ki, ə, son 5 ildə artan xəttlə inkişaf edib. Efendim, enerji emek taşlığı dediniz. Bir ay önce 30-35 yıllık bir ihtilaf vardı Azerbaycan'la Türkmenistan arasında. Evet. Ben de burada şaşırıyordum aradaki bir soğuk rüzgar nasıl iki kardeş arasında böyle bir şey olur diye. Ama işte o soğukluk sıcaklığa dönüştü. İki cumhurbaşkanı yüzleri güler bir şekilde anlaştılar ve birlikte ortak işletecekler. Bize o soruna ilişkin biraz da bir bilgi verebilir misiniz ve şimdi sonuç ne oldu? Ona görə ə, qeyd etmək lazımdır ki, 2021-ci ildə bu 3 bakanın görüşü bu 3 ölkənin gələcəyi üçün tamamilə başqa bir yeni səhifələr açır əməkdaşlıqda. Çünki ə, Azərbaycan və Türkmenistan arasında 35 illik sürən, yəni o ə, yatağın Sovetlər Birliyi dağılandan sonra 91-ci ildən sonra ə, Xazarın bölgəsində o bir ortaya düşmüş və onun bölgəsini çözə bilmirdilər. Və nəhayət ki 2021-ci il 21 yanvar ayında bu məsələ çözüldü və bundan sonra artıq yeni bir əməkdaşlıq başlayır və bu əməkdaşlıq Həmen o ə, Azərbaycan tərəfində Kəpəz adlandırılan, Türkmenistan tərəfində Sərdar adlandırılan yataq ə, artıq bundan sonra bir dostluq adında bu iki ölkəni birləşdirəcək və bu iki ölkənin ə, dostluğuna çevrilən yataqdan o cümlədən də Türkiyə qazanç götürəcək. İndi onu anladım ki, necə qazanç götürəcək. Hətta ə, bu ə, iki ölkənin döşüşlər bakanlarının Aşqabadda o imzaladıqları e, anlaşma memorandumda bu da öz əksini tapıb ki, oradan çıxarılacaq, orada qeyd etdim ki, həm petrol var, həm doğal qaz var. E, dünya bazarlarına onun çıxarılması, petrol Baket-Birşeyhanla, o çıxarılacaq, qaz isə Cənub Qaz dəhlizi ilə o bazarlara yol tapaçaq. Bütün bunlar isə e, Azərbaycan və Türkmenistanı məsk türk ölkələrində birləşdirən bir amildir. Efendim son olarak son 10 yılda Türkiye ve Azerbaycan'ın bölgede öncü bir aslında ekonomik işbirliği noktasında çalışmalarını görüyoruz. Gürcistan'a aldılar, demir yollarını kurdular, ulaşım ve doğal gaz hatları, yeni yollar yapılıyor. Nahçıvan şimdi ikinci bir hat olarak dikkat çekiyor ki orada da Cumhurbaşkanı İlham Aliyev'in bastırmasıyla 9. Evet. madde oraya konuldu ve ikinci bir hat da açıldı. Türkiye ve Azerbaycan yani önümüzdeki 10 yıllarda inşallah bizler de görürsek Nəyin əslində çalışmasını yapıyor? Azərbaycanın Qarabağ zəfəri regionda vəziyyəti dəyişib. O regionda ə, vəziyyətin dəyişməsi məhz Azərbaycanın və Türkiyənin nüfuzunun artmasıdır. Bu nüfuzun artması təbii ki, politikadan gələn, hərbi dey, hərbi politikadan gələn özünü iqtisadi məsələlərdə göstərir. Ə, bundan sonra Azərbaycanın ə mərkəzi asiya ölkələri ilə və ondan kənarda istər Afğanistan olsun, istər Pakistan olsun, onlarla iqtisadi əməkdaşlığı, ondan sonra ə, Rusiya'dan və İran'dan o yüklərin daşınması və ə, qeyd etdiyiniz kimi Türkiyə, Naxçıvan, Azərbaycan İkinci bir e, dəmir yolunun e, işə düşməsi burada ticarət dövriyyəsinin artması deməkdir. Ancaq ən e, başqa bir e, məsələ odur ki, e, 2020-ci ilin 31 e, ocağında e, Avropaya Azərbaycan doğal qazının demek gönderilmesi artık bundan sonraki bütün 21. esir boyu Türkiye'ni bir transit doğal gaz ülkesine çevirdi ve ondan sonra bu artan hetle inkişaf edecek. Efendim çok teşekkür ediyorum verdiğiniz bilgiler için. Evet İlhan Bey'in son cümleleri de özellikle çok çarpıcıydı. Nabuk hayata geçmedi ama Türkiye ve Azerbaycan işte güney gaz koridorunu hayata geçirdi ve Avrupa'nın enerji ihtiyacını ki çok artan bir enerji ihtiyacı var üretim dolayısıyla. Bu anlamda Türkiye ve Azerbaycan önemli bir inisiyatif aldığını söyledi. Başkent Bakü'de üçlü görüşmeye ilişkin aslında detayları konuştuk. Bölgeyle ilgili değerlendirmeler yaptık. Artık sözü yeniden başkent Ankara'ya bırakalım.